Bugün Bakı'nın tarihi merkezi 4 inzibati rayonun arasında bölüşüb. Sabayıl, Yasamal, Nesimi ve Nərimanov rayonu. Ve ne kadar merkezden bunlara rehberlik olunarsa da, adi meseledir ki, 4 rehber, 4 komanda, hərəsinin bu işe bakışı müxtəlifdir. Mən təklif edirəm, o sərhədlər müəyyənləşsin və Bakının tarixi mərkəzi əsasında xüsusi ərazi vahidi yaransın. Centralni rayon. Bu başqa paytaxtlarda var, bu təcrübə Moskvada da var. İkinci məsələ burada yaradıcı ittifakların rəhbərləri oturublar. Məncə onlara da bu məsələ çox yaxındır. Bugün yaradıcılıq ittifakların fəaliyyəti Azərbaycan Respublikasının qeyri-dövlət birlikləri haqqında qanunla tənzimlənir. Məncə bu bir qədər, üzr istəyirəm, ədalətsizdir. Çünki biz yaradıcı ittifaklar dövlətin siyasətini dəstəkləyərək yaradıcılıqla, quruculuqla məşğuluq, amma həmən qanun çərçivəsində bir çox təşkilatlar var ki, onlar əks fəaliyyətlə məşğuldular və mən bilirəm ki, 4 il bundan öncə Milli Məclisdə yaradıcılıq birlikləri haqqında qanunun hazırlanması başlamışdı. Mən müəyyən qədər orada iştirak eləmişəm, məsləhətlərimi vermişəm, sonra o qanunun hazırlanması dayandı. Düşünürəm ki, bugün elə bir qanunun qəbul olunması həmi yaradıcılıq ittifaklarının statusunu qaldırar. Həmi onlardan olan fayda başqa ictimai təşkilatlardan fərqlənər və bunu hamı görər ki, yaradıcı kimdir, dağıdıcı kimdir. Məncə bunu bərpa eləmək lazımdır və sonuncu bəlkə də xahişdir. Demişdim ki, etməyəcəyim, amma belə xahişdir ki, mən bilirəm sizin ürəyinizə olacaq. Bakının müasir dövrdə, yəni 20-ci əsrdə formalaşmasının, memarlıq simasının formalaşmasının iki banisi olub, Sadıq Dadaşov və Mikayıl Hüseynov. Bakıda Zivər bəyin heykəli var, amma bu iki nəfərin heykəli yoxdur. İcazənizlə biz onun layihəsini hazırlayarıq. Biz onun layihəsi üzərində Ömər müəllimlə bir yerdə bir müddət işləmişik. Onu təqdim edək və xahiş edirəm bu iki böyük şəxsiyyətə Bakıda mütləq abidə qoyulsun. Mən hesab edirəm ki, Bakı Şəhər İcra Hakimiyyəti və Memarlar İttifaqı birlikdə Elbəy müəllimin səsləndirdiyi təklifi təhlil etsin. Çünki siz tamamilə haqlısınız. Bir neçə rayonda Bakının elə bir ki, mərkəzi şəhəri cəmləşir və mən bilmirəm bu nə üçün belə olub, tarixən belə olubdur. Yəni, burada çox böyük məntiq var və əgər şəhərin mərkəzinin hüdudları dəqiq müəyyən olunarsa, əlbəttə ki, vahid idarə etmə sistemi də yaradıla bilər. Necə ki, biz məsəl üçün mənim qərarımla bulvarı ayrı bir inzibati vahid kimi yaratdıq, içəri şəhəri və məhz buna görə həm bulvarda, həm içəri şəhərdə indi səliqə səhman, qayda qanun və gözəl bir abhava var. Ona görə Bakının mərkəzi rayonun yaradılması təklifini mən prinsipcə dəstəkləyirəm. Bunu gərək biz indi təhlil edək, incəliyək, bu hansı addımlar atılmalıdır. Ona görə bu göstəriş də verilir.